بسم الله الرحمن الرحيم. إنما المؤمنون إخوة فأصلحوا بين أخويكم واتقوا الله لعلكم ترحمون. أعوذ بالله من الشيطان الرجيم. بسم الله الرحمن الرحيم. اللهم صل على محمد وآل محمد وعجل فرجهم. قال الله تبارك وتعالى في كتابه الكريم: إن الذين آمنوا وعملوا الصالحات كانت لهم جنات الفردوس نزلا خالدين فيها لا يبغون عنها حولا. صدق الله العلي العظيم. Salam əziz və hörmətli tamaşaçılar. İslam əxlaqı verilişində xoş gördük sizləri. Bizim bu gün söhbət edəcəyimiz mövzu İslam əxlaqının bir hissəsi olan və insanların müqəddəs hədəfi olan təlim və tərbiyyət yollarının inkişafı haqqındadır. Və bugünkü mövzumuz insanı həvəsləndirərək təlim və tərbiyyə etməkdir. İnsanı həvəsləndirərək təlim və tərbiyyə etmək bu gün bizim mövzumuzdur. İnsanı həvəsləndirmək haqqında keçən verilişlərimizdə söhbətimiz oldu. Bu gün isə onların bir hissəsinin davamı olaraq xidmətinizə çatdırmaq istərdim. Allah Taala salih əməl sahiblərini və ona iman gətirənləri Firdos adlı cənnətlə müjdəliyir. Firdos cənnətin bir məqamıdır. Cənnətin bir məkanıdır ki, insanların üçün ən uca məkandır. Və Həzrət-i Məhəmməd Peyğəmbər hədislərinin birində buyurur ki, əgər Allahdan cənnət istəsəniz, deyin sizi Firdos məqamına yetişdirsin. O məqam və o cənnət məkanı elə bir məkandır ki, İnsan heç vaxt oradan çıxmaq istəmir. Çünki bəzi yerlər var ki, insan orada yer dəyişmək istəyir. Amma Firdos məkanı elə bir yerdir ki, insan heç vaxt oradan yerini dəyişmək istəməz. Ən uca məqamdır. Allah Taala buyurur ki, əgər mənə iman gətirsəniz və salih əməl görsəniz. Əziz tamaşaçılar, Quran ayələrinə diqqət eləsək görərik ki, iman gətirmək həmişə salih əməl görməklə yan-yanadır. Bir-birinin ayrılmaz hissələridir. Və odur ki, fəqət iman gətirmək kifayət deyil. İman gətirmək insanı müsəlman eləyər, amma əməlsiz müsəlman eləyər. Elə bil, insan o arıya bənziyər, hər bir yeri gəzər, amma bal verə bilməz. Gərək yanında nə ola? Əməli ola. İmam Kazım əleyhissalam buyurur ki, özünüzü bal arısına oxşadın. Çünki bal arısı qonanda da düz yerə qonur və bar verəndə də düzgün bar verir. Yəni, bal arısı qonarkən gözəl çiçəklərdən bəhrələnir və verdiyi bar isə bala çevrilir. Odur ki, həmişə insan gözəl imana sahib olmalıdır ki, gözəl əməllər nəsib olsun onun üçün. Oturduğu insanlar, yaşadığı mühit, həmişə çalışmalıdır insan özünü nə cür xəstəliklərdən soyuq havada qoruyur, o cür də insan özünü çirkin əməllərdən qorumalıdır. Qorumalıdır ki, düzgün şəkildə əməl sahibi olsun, düz əməlli əməl sahibi olsun, özünü nicat versin. Biz özümüzü nicat verməsək, heç vaxt başqaları gəlib bizi nicat verən deyil. Peyğəmbərlər gəldi, imamlar gəldi, hamı öz sözlərini dedi, getdi. Bizim dövrümüzdə isə diri olan imamımız İmam Zaman Əccəlallahu Teala Fərəcəhu Şərifdir ki, çoxlarımız onu görmürük və görməyə qadir deyilik. Və odur ki, bizim bugün vəzifəmiz böyük alimlərin, müştehidlərin sözlərinə əməl etməkdir.
ki, onların sözlərinə əməl edərək, nədir, gözəl əməl sahibinə çevriləyin. Gözəl əməl sahibinə çevrilildikdə isə Allah Taala buyurur, Kanət ləhum cənnatul firdovsin uzula. Onları mən Firdos adlı bir cənnətdə, Firdos adlı bir mənzilgahda oturdaram, əyləşdirirəm. Xalidinə fiha, orada həmişə əbədi olaraq, orada həmişə əbədi olaraq qalarlar. Lə yəbğuna ənha hivələ. Heç vaxt orada xahiş eləməzlər ki, ilahi bizi bu yerdən başqa bir yerə apar. Həmişə o məkanda qalarlar. Cənnətül Firdos elə bir məkandır. Bu da bir növ Qur'an-ı Kərimin insanları həvəsləndirməsi idi. Digər növ həvəsləndirmə isə Qur'an-ı Kərimdə insan oxuduqca çox şeyləri əldə edir. Biri isə insanları evlənməyə həvəsləndirməkdir. Qur'an-ı Kərim cavanlarımızı, subaylarımızı, qızları, oğlanları evlənməyə həvəsləndirir. Baxın, əziz tamaşaçılar, əgər Qur'an-ı Kərimin əvvəlindən axırına həvəsləndirmə ayələrinə diqqət eləsək, təşviq ayələrinə diqqət eləsək, görərik ki, bu ayələrdə insanların, hər bir insanın öz yaş dövrünə aid həvəslənməsi var. Cavanı evlənməklə, cavanı sahib əməllə, qocanı başqa cür, yeni yetməni başqa cür. Odur ki, Qur'anın və Allahın bizim kimliyimiz haqqında və bizə nə buyuracaq haqqında Allah Taalanın nəzəri çox böyükdür. Və bizi yaradan odur və yeganə xaliq odur. Bizi yaradıb və bizim hansı bir yaş dövrümüzdə hansı şeyə ehtiyacımız olacağını özü çox gözəl düşünür. Çox gözəl bilir və odur ki, tövsiyələrini bizə eləyir, bizi həvəsləndirir. O həvəslənmədən biri ailə qurmaq və evlənməkdir. Ailə insana səadət gətirər, ailə insana xoşbəxtlik gətirər, ailə insana rahatçılıq gətirər. İnsan bir həddinə çatanda istər-istəməz onda evlənmək həvəsi olur. Evlənməkdən həmişə iki cür hədəf nəzərdə alınır. Bir insanın Allaha xatir olan hədəfidir. İkincisi isə insanın cinsi istəkləridir və nəsil artımıdır. Gərək bunlar ola. Və bu hədəf Allaha xatir olarsa, evlənmək hədəfim çox müqəddəsdir. İslamda evlənmək həmişə müqəddəs əməllərdən hesab olunubdur və əksinə, tələq vermə, boşanma isə İslamda həmişə pislənmişdir. Allah Qur'an-ı Kərimdə evlənməyə biz cavanları həvəsləndirir. Və Qur'an-ı Kərimdə buyurur, وَنْكِهُ الْاَيَامَ مِنْكُمْ وَالصَّالِحِينَ مِنْ اِبَادِكُمْ وَاِمَائِكُمْ اِنْ يَكُونُ فُقَرَاءَ يُغْنِهُمُ اللّٰهُ مِنْ فَزْلِهِ وَاللّٰهُ وَاسِعٌ عَلِيمٌ Buyurur ki, evlənin. Siz cavanlar evlənin, qadınlar və kişilər ki, subaysınız evlənin. Və salihinə min ibadikum və imaikum in yakunu fuqara ayuğnihumullahu min fəzli. Həmişə insanın evlənməkdən qorxusu nədir? Allah bizi yaradır və bilir. Qorxumuz budur ki, kasıbçılıqdır. Evlənsəm, həyat yoldaşımın istəklərinə cavab verəcəm ya verə bilməyəcəm. Onun istəklərini ala biləcəm ya ala bilməyəcəm. Və odur ki, kasıbçılıq bizi evlənməkdən qorxudur. Allah deyir, mən tanıyıram, sizi mən yaratmışam. Və bilirəm ki, siz kasıbçılıqdan qorxursunuz. Ona görə evlənmirsiniz. Buyurur ki, evlənin, kasıbçılıqdan qorxmayın. Yuğniyuhumullahu min fəzli. Allah öz fəzilətindən və dəyərindən sizi varlandıracaqdır. Allahın maddi ruziləri, mənəvi ruziləri sizləri doyuracaqdır. Hər bir şeyə qüdrət tapacaqsınız. Evlənin, amma mənə xatir evlənin. Vallahu vasiun alim. Allah hər bir ayənin axırında o ayəyə aid bir dənə sifəti bizim üçün zikr eləyir. O budur ki, Allahın rəhməti çox genişdir. Allahın rəhməti genişdir. Vallahu vasiun alim. Allah hər bir şeyi genişləndirəndir. Sənin ruzini də Allah genişləndirəndir.
və əlim və Allah hər bir şeyi biləndir. Bilir sən nədən qorxursan. Bilir sənin ruziyə ehtiyacın var. Bu sifəti Allah Taala vasiun və əlim sifətini qabaqçı sözlərinə aid gətiribdir. Ruzini mənəm genişləndirən. Asimandan ruzini mənəm nazil eləyən. Deyir, bir gün Bəhlül Danəndənin məsciddən ayaqqabısını oğurladılar. Gəldi, durdu qəbristanlığın qabağında, dedilər, Bəhlül, niyə burada durmusan? Dedi, ayaqqabımı məsciddə oğurladılar. Dedi, axır, ayaqqabı oğursu qəbristanlığa gəlməz ki, dedi, əvvəl axırı qəbristanlığa gələcək. Bəhlula güldülər, amma sözündə hikmət var idi, insanın axırı ölümdür. Deyir, sonra Bəhlul üzünü göyə tutdu, asimanlara baxdı və bu ayəni oxudu. Və rizqukum minəssəmai ma tuədun. Sizin ruziniz asimanlardandır. Nə haqqında fikirləşirsiniz? Nə haqqında düşünürsünüz? Sizin vədələriniz verilib, ruziləriniz asimandan gəlir. Görəsən, insan nə haqqında düşünür? Deyir, sağa baxdı, bu ayəni oxudu ki, sağda olanlar cənnət əhlidir. Sola baxdı, o ayəni oxudu, dedi, solda olanlar cəhənnəm axılıdır, əhlidir. Və odur ki, əziz cavanlar, ruzi Allah Taala özü öhdədardır bizim ruzimizi verməyə. Heç vaxt ruzi qorxusundan evlənməkdən uzaq olmayın. Və digər ayədə Allah Taala evlənməyin bərəkətlərindən sayır. Evlənmənin bərəkətlərindən Allah Taala başqa ayədə bu cür buyurur ki: "Və min ayatihi an xalaqa lakum min anfusikum." Allahın nişanələrindən, əlamətlərindən biri budur ki, sizin üçün yaratdığı nişanələrdən biri budur ki, əzvacən sizin üçün cütlük yaradıb, sizi cüt yaradıbdır. Litəskunu iləyhə. O cütlük ki, o xanımlar ki, sizin üçün yaradıbdır, onlarla birlikdə rahatçılıq tapasınız. Baxın, burada rahatçılıq dedikdə həm psixoloji mənada, həm mənəvi mənada rahatçılıq başa düşülür və həm maddi mənədə. Əgər psixoloqların dediyi kimi və İslamın buyurduğu kimi ailəsi dağılmış və boşanmış insanlara diqqət eləsək, görərsiniz ki, həmişə pərişancılıq içərisindədir. Elə bilirlər, əsəbi xəstədirlər, xeyli əsəbi xəstə deyirlər. Kökü ailənin dağılmasıdır ki, insanın əsəbinə gətirib çıxardır. Çoxları adını qoyur ki, biz nervozuq, əsəbiyik. Amma bu cür deyil. Ailəsiz qalmaq, qadının kişidən ayrılması, kişinin qadından ayrılmasının səbəbləri çox pisdir və nəticələri çox pisdir. Çox pis nəticəyə gətirib çıxardır. Onlardan biri müxtəlif xəstəliklərin insanın düçar olmasıdır və gözlərinə müxtəlif şeylərin görünməsidir. Zaman keçdikcə, əlbəttə. Və odur ki, Allah Taala buyurur ki, litəskunu iləyha. İstəyirəm, rahatçılıq tapasınız. Üzr istəyirəm, demir, yaxınlığı eləyəsiniz. Demir, məsələn, başqa işlər görəsiniz. Deyir, rahatçılıq tapasınız. Evlənmək insanın rahatçılığına səbəb olur. Deyir, rahatçılıq tapasınız və cəələ bəynəkum məvəddətən və rəxmə. Və Allah o qadınla sizin aranızda, o qızla oğlan arasında məhəbbət və rəhmət qərar verdi. Məhəbbət olmasa insan evlənə bilməz. Və odur ki, bir qızı da məcbur eləyəsən, bir oğlana ərə verəsən, bir oğlanı məcbur eləyib bir qızla evləndirəsən, İslam dininə deyir, oxunan əqd kəbin batildir. Gərək onların arasında ürək bağlılığı ola, məhəbbət, həqiqi məhəbbət bərqərar ola ki, onların kəbinini oxuyanda oxuyan qəsdə inşa eləyə. Bir cür oxuya ki, həqiqətən onları evləndirir. Qızın stolun bir tərəfində, oğlanın digər tərəfdə oturmasına çox əhəmiyyət verməyin. Onların qəlbləri və bir-birinə olan məhəbbətlər varsa, İslam deyir, o zaman onların əqdi və kəbinləri düzdür və səhihdir. Yoxdursa, zorla olsa batil olar. Elə bil, heç əqdi kəbin oxunmayıbdır. Və odur ki, heç vaxt valideynlər gərək məcbur eləməyə evlatlarını zorla evlənməyə.
zorla evlənməyin nəticəsi boşanmaqla qurtarar. Və Allah Taala arxasınca buyurur ki: "İnnə fi zəlikə ləəyətin li qovmin yətəfəqqarun." Mən sizi cüt yaratdım. Rahat cüt yaratdım ki, evlənəsiniz, rahatçılıq tapasınız və sizin aranızda məhəbbət və rəhmət qərar verdim. Və buyurur, bunların hamısı nişanədir təfəkkür və düşüncə əhli üçün. Düşünsən, bunların qədrini bilərsən. Və odur ki, əziz tamaşaçılar, söhbətimin sonunda Uca Tanrıdan istəyirəm ki, hamımıza məhəbbət ailə nəsib eləsin. Ailə xoşbəxtliyi çox gözəl şeydir və subaylarımızın hamısına ailə xoşbəxtliyi və gözəl həyat yoldaşı nəsib eləsin inşallah. Və səlamu aleykum və rəhmətullahi və bərəkatuh. يا كاشف النوايا يا عالم الخفايا اغفر لنا ذنوبنا وارفع البلايا اغفر لنا ذنوبنا وارفع البلايا